prokurorluğu Niko Qvaratsxelyanın qətli işi ilə bağlı yeni ittiham irəli sürüb. Tbilisi prokuroru Georgi Mikayyanın sözlərinə görə Guram Kakulya, David Kakulya və Besaryo Jvaniya sifarişli qrup halında qəsdən adam öldürmənin təşkili maddəsi ilə ittiham olunurlar. İstintaqa əsasən Kakulya qardaşları qanuni oğru kimi tanınan Giya Qvaratsxelyadan qisas almaq və kriminal aləmdə nüfuzlarını gücləndirmək məqsədi ilə onun oğlu Nikolas Qvaratsxelyanın qətlini sifariş ediblər. Besaryo Jvaniya icraçı tapmaq üçün Aleko Çelidze və Georgi Kaviladze ilə əlaqə saxlayıb. 15 sentyabr 2021-ci ildə Çelidze və Kaviladze Qvaratsxelyanı güllələyərək öldürüblər. Təqsirləndirilən şəxsləri 20 ilədək və ya ömürlük həbs cəzası gözləyir. Kakulya qardaşları artıq başqa iş üzrə 9 il həbs cəzası çəkirlər. Jvaniya barəsində isə axtarış elan olunacaq. Çelidze və Kaviladze isə 17 və 16 il həbs cəzasına məhkum ediliblər. ABŞ-ın vasitəçiliyi ilə bugün Geneva şəhərində Ukrayna və Rusiya nümayəndə heyətləri arasında 3 tərəfli görüş keçiriləcək. Rusiya nümayəndə heyətinə Vladimir Medinski rəhbərlik edəcək. Danışıqlarda həmçinin hərbi kəşfiyyat rəhbəri Igor Kostyukov iştirak edəcək. Dmitri Peskov bildirib ki, əsas diqqət ərazi məsələlərinə və Rusiyanın irəli sürdüyü tələblərə yönələcək. Danışıqlar 18 fevralda da davam edəcək. Macarıstan müxalifətinin lideri və seçkilərdə Viktor Orbanın əsas rəqibi Peter Magyar bildirib ki, Ukraynanın Avropa İttifaqına sürətləndirilmiş üzvlüyünü dəstəkləmir. Onun sözlərinə görə bu mövqeyini Polşanın baş naziri Donald Tusk və digər Avropa liderləri də bölüşür. O vurğulayıb ki, hər bir namizəd ölkə üzvlük üçün bütün meyarlara tam cavab verməlidir. Almaniyanın Xarici İşlər naziri Johann Wadephul bildirib ki, Berlin hava hücumundan müdafiə raketlərinin ehtiyatını demək olar ki, tükətib və onları birbaşa Ukraynaya ötürə bilmir. Xüsusilə Patriot sistemləri üçün raketlər ABŞ istehsalıdır və zavodlardan çıxan məhsullar birbaşa Ukraynaya göndərilir. Nazir digər Avropa ölkələrini də Ukraynanın hava müdafiəsinə daha çox dəstək verməyə çağırıb. Daxili İşlər Nazirliyinin əməkdaşları narkotik vasitələrin qanunsuz əldə olunması, saxlanması və satışının həmçinin narkotik tərkibli bitkilərin əkilməsi ittihamı ilə 4 nəfəri saxlayıblar. Onlardan alfa PVP, mefedron, qurudulmuş marixuana və çətənə bitkisi götürülüb. Həmçinin qablaşdırma materialları da müsadirə edilib. Təqsirləndirilən şəxsləri 20 ilədək və ya ömürlük həbs cəzası gözləyir. Dini Miqrasiya Departamenti son günlərdə 57 xarici ölkə vətəndaşını Gürcüstandan deportasiya edib. Deportasiya olunanlar Türkiyə, Türkmənistan, Hindistan, Azərbaycan, Rusiya, Belarus, Misir, İraq, Nigeriya, Küba, Ermənistan, Böyük Britaniya, İran, Moldova, Sudan, Özbəkistan, Qazaxıstan, Qırğızistan və Çin vətəndaşlarıdır. Onların ölkəyə girişinə qadağa qoyulub. Batumi bulvarında daha bir qanunsuz obyektin sökülməsinə başlanılıb. Doğu-Bəbi kafe barının icarə müddəti bitdiyi üçün obyektin demontajı qərarı alınıb. Yanğın nəticəsində zədələnmiş və uzun müddət fəaliyyət göstərməyən tikillər bələdiyyə nəzarəti ilə sökülür. İşlər başa çatdıqdan sonra ərazi təmizlənəcək. Bu addım bulvarın rekreasiya məkanı kimi görünüşünün yaxşılaşdırılmasına xidmət edir. Qış Olimpiyasında tarixi medal. Gürcüstan millisinin üzvləri Anastasiya Metelkina və Luka Berulava ölkə tarixində ilk dəfə qış idman növlərində olimpiya gümüşünü qazanıblar. Onlar 2 proqramın nəticəsində əsasən 221.75 xal toplayaraq ikinci yer tutublar. Qalib Yaponiya, 3-cü yer isə Almaniya olub. Cütlük hökumətdən 500 min lari mükafat alacaq. Bu həftə parlament qrantlar və siyasi fəaliyyətlə bağlı qanun paketini ikinci oxunuşda müzakirə edəcək. Dəyişikliklərə görə hakimiyyətə təsir məqsədi daşıyan istənilən maliyyə və ya natura vəsaiti qrant sayılacaq. Cinayət Məcəlləsinə konstitusiya quruluşuna qarşı ekstremizm maddəsi əlavə olunur və konstitusiyon orqanlarının legitimliyini tanımamaq cəzalandırılacaq. Hakimiyyət bunu konstitusiya quruluşunun qorunması ilə əsaslandırır. Müxalifət isə ifadə azadlığının məhdudlaşdırıldığını bildirir.
ABŞ Dövlət Departamentinin keçmiş əməkdaşının bəyanatı müzakirə olunur. O iddia edib ki, Gürcüstanda xarici təsir haqqında qanuna qarşı keçirilən aksiyalar əvvəlki ABŞ administrasiyası xüsusilə USAID tərəfindən maliyyələşdirilib. Müxalifət bu iddiaları təsdiqləmədiyini bildirir. Hakim komanda isə bunu öz mövqelərini təsdiqi kimi qiymətləndirir. Keçmiş departament əməkdaşı Mike Pence həmçinin qanunun məntiqli olduğunu deyib və qeyd edib ki, Avropada da oxşar qanunların qəbulu tələb olunur ki, ABŞ-ın QHT-ləri gizli şəkildə maliyyələşdirilmədiyini araşdırılsın. O əlavə edib ki, Vaşinqtonun ikili standartları var və ABŞ digər ölkələrə belə qanunları qəbul etməyə mane olur ki, özü təsir imkanlarını saxlasın.